Cənab Frantsesin, xoş gördük. Cənab İlkin, salam, necəsiniz? Hər şey əladır. Sizin məktəbiniz Azərbaycanda təhsilin idarə edilməsində bir innovasiya idi. Mən bilirəm ki, sizdə fərqli bir təhsil metodikası var və bizim üçün maraqlıdır ki, müasir məktəb necə idarə edilir? Bəli, so welcome to our school. İnnovasiyaya gəldikdə biz həm valideynlərlə, həm bütün tərəfdaşlarımızla bir çox sıx əməkdaşlıq edirik. Əgər siz ənənəvi təhsil növünə baxsanız, orada şaquli istiqamətlə işlər gedir. Biz isə həm şaquli, həm üfüqi istiqamətdə valideynlərlə və bütün tərəfdaşlarımızla möhkəm əməkdaşlıq edirik ki, müəllimlərin və şagirdlərimizin inkişafında böyük rol oynayır. What we are doing really, really good. Cənab Francesco, belə çıxır ki, sizin məktəb bacarığa yönülü təhsilin üzərində fokus olur. O bildiyimiz 4 C-lər sizin proqramda birbaşa olaraq tətbiq edilir. Düz başa düşürəm? Bizim üçün şagirdlərin bacarıqları ön planda durur. Şagirdlərimizin bütün bacarıqlarını inkişaf etdirməyə çalışırıq. Hansı ki, burada özünü idarə etmə bacarıqları, organizasiya, şagirdlərin organizasiya bacarıqları, onların ünsiyyət qurma bacarıqlarını inkişaf etdirməyə yönümlü dərslər aparırıq. Hansı ki, bu bacarıqlar onlar universitetlər getdikdə, bu bacarıqlar onların həyatında əsas rol oynayacaq. Bu bacarıqlardan biri də araşdırma bacarığıdır. Hansı ki, bu araşdırma bacarığı yeni innovasiyalardan biridir. Bu isə Azərbaycanın və bütün dünyanın inkişafına yönəlmiş bir bacarıqdır. Innovations. Cənab Francesco, məktəbinizlə bizi daha yaxşı tanış edə bilərsinizmi? Məmnuniyyətlə, cənab İlkin. Çox əla. Bu təhsil özündə nəyi birləşdirir? Bu dəqiqə nə baş verir burada? So today is a special day for us. Bu gün bizim üçün xüsusi bir gündür. Belə ki 22 təqdimatçılar özlərinə maraqlı olan mövzular barəsində təqdimat göstərirlər. Və biz bu təqdimatın adını paylaşmaq qayğı göstərmək adlı altında birləşdirmişik. Və bu günlə bağlı bizim 18 təqdimatımız və 22 təqdimatçımız var. Bu həm də belə çıxır ki, uşaqların prezentasiya qabiliyyətini artırır, həm də kreativ düşüncəsini formalaşdırır. Bu bizim üçün başlanğıc prosesidir, hansı ki biz uşaqların bacarıqlarını inkişaf etdirməyə yönəmli işlər görürük. Pandemiya dövründə biz bilirik ki, bütün təhsil sektoru, hətta özəl təhsil kifayət qədər böyük problemlərlə rastlaşdı. Mənim üçün çox maraqlıdır. Sizin şirkət pandemiyada təhsilə yönəli hansı addımları attı? Biz bu haqda sizinlə daha ətraflı söhbət eləmək istəyirik. So I invite you. Mən sizi bu barədə danışmaq üçün kitabxanamıza dəvət edirəm. Çox əla. Siz də sağ olun. İlkin Manafovla Biznes Azərbaycan biznes verilişidir və bizə baxan sahibkarlar üçün çox maraqlıdır. Pandemiya dövründə təhsil biznesi, hələ-hələ özəl təhsil sektoru necə mübarizə apardı? Siz hansı addımları attınız? Biz bunun üçün çox sophisticated bir proqram inkişaf etdirdik. Uşaqların və bütün valideynləri, bütün müəllimləri dəstəkləmək üçün xüsusi bir proqram təşkil edirik, hansı ki, onları dəstəkləməyə yönəlmiş, onların özlərinin xüsusi sağlamlıqlarını dəstəkləməyə yönəlmiş bir proqram idi. Hansı ki, bu proqram bizim güclü tərəflərimizdən idi. Həmçinin biz pandemiya vaxtında valideynlərlə əlaqə saxlamağa və onlara dəstək göstərməyə nail olduq. Hansı ki, bu da öz növbəsində uşaqların və valideynlərin inkişafında böyük rol oynadı. Biz hal-hazırda sizin məktəbin kitabxanasındayıq və mən görürəm ki, burada çoxlu kitablar var. Ancaq müasir dövrdə belə bir tendensiya var ki, insanlar kitabdan çox elektron istiqamətlərə doğru yönlənirlər. Necə düşünürsünüz? Bir təcrübəli təhsil rəhbəri kimi. Bu günlərim kitaba olan maraq azalan tendensiyayla gedir ya ümumiyyətlə burada bir... Ümumiyyətlə, tələbələr hansı istiqamətlərdən istifadə edib təhsil alırlar? In terms of where we are going. Sağınız üçün çox sağ olun. Biz hara getdiyimizi mövzusuna gəldikdə biz yeni bir eraya doğru istiqamətlənmişik, hansı ki bu bizə də bilinməyən bir sahədir.
Biz şagirdlərin kitabları oxumağa həvəslərini artırmalıyıq. Baxmayaraq ki, şagirdlər hal-hazırda öz kompüterlərindən və elektronik kitablardan istifadə edərək asan şəkildə axtardıqları informasiyaları əldə edə bilərlər. Biz onlarda fiziki kitablara, yəni kitabxanadakı kitabları oxumağa həvəsi artırmalıyıq. Yəni siz deyirsiniz ki, kağız kitab hələ də son dərəcə əhəmiyyətlidir. Absolutely yes. Tamamilə doğrudur. Biz bunu paralel istiqamətlə aparırıq. Belə ki, burada insanlar var ki, hansı ki, onlar kitabdan oxumağı istəyirlər. Onlar fiziki olaraq obyektləri paylaşmaq və ona toxunaraq oxumaq istəyirlər. Hansı ki, eyni zamanda insanlar var ki, onlar elektronik kitablara üstünlük verirlər. Sonda sizdən bir xahişim var. Bizə baxan təhsil işçiləri və yaxud özəl təhsil sektorunda çalışanlar üçün öz təcrübənizi əsas alaraq top 3 addım, top 3 məsləhət, nələr etmək lazımdır? Okay, so if I have to summarize and I have Əgər mən bütün dediklərimi ümumiləşdirib 3 əsas məsləhət verməli olsam, onda birinci məsləhət kimi onu deyə bilərəm ki, onlar işçilərini dinləməlidirlər. Həmçinin şagirdlərin ehtiyaclarını tapmalıdırlar. İkinci olaraq, onu deyə bilərəm ki, valideynləri dinləmək lazımdır və məktəbi valideynlər üçün açıq etməlidirlər. Ona görə yox ki, bu valideynləri istiqamətləndirmək və onlardan yaxşı yola getmək üçün yox, şagirdlərin inkişafı üçün valideynlərə məktəbləri açmaq lazımdır. Each single student. Çox sağ olun, çox minnətdaram. İşlərinizdə uğurlar arzulayıram. Siz də sağ olun. Dünyanın aparıcı konsaltinq şirkətlərinin təhlillərinə əsasən, bildiyimiz peşələrin 3-də 2-si növbəti 5 ildə bazarda olmaya bilər. Bu o deməkdir ki, artıq biznes yeni vərdişlərə sahib olmalıdır. Bu vərdişlər əmək bazarında hansı yeni tendensiyaları özü ilə gətirəcək? İlk öncə qeyd etmək lazımdır ki, dünyada baş verən dəyişiklik, peşələrin, ixtisas biliklərinin yenilənmə sürəti öz-özlüyündə yumşaq biliklərin əhəmiyyətini artırır. Başqa sözlə desək, hansısa bir sahədə dar ixtisaslaşma, hansısa bir sahədə fokus olma öz-özlüyündə müasir texnologiyalarla həll edilə biləcək səviyyəyə gəlir. Dünyanın ən böyük taksi şirkətlərindən birinin verdiyi informasiyaya görə, növbəti 5 ildə sürücülərin 70% tamamilə robotlarla əvəz ediləcək. Bu o deməkdir ki, bizim bildiyimiz standart vərdişlər, bizim bildiyimiz standart biliklər öz-özlüyündə gələcəyə doğru öz aktuallığını itirir. Bu nöqtəyi nəzərindən biz hansısa bir işçi götürdüyümüz zaman sahibkarlıq fəaliyyətində kadr siyasətini düzgün təyin etdiyimiz zaman daha çox işçilərin bacarıqlarına yönəli istiqamətlərə diqqət etməliyik. Müasir dövrdə işçinin kommunikasiya qabiliyyəti, hansısa bir sahədə ekspert olan birinin düzgün kreativ düşüncəsi, istənilən addımlara, istənilən kateqoriyalara tənqidi baxışı öz-özlüyündə hansısa bir ixtisas biliklərinin üstünə çıxır. Bugün bacarığa yönəli insanlarda düzgün kadr siyasətini formalaşdırmaq daha asandır. Çünki bazarda hər keçən gün yeni biliklər formalaşır və bu bilikləri öyrənmək üçün biz əslində öyrənmə qabiliyyətini özümüzdə təyin etməliyik. Müasir şirkətlər, müasir korporativ holdinglər özlərində akademiyalar, tədris mərkəzləri təşkil etməklə öyrənmə qabiliyyətini daha da aktuallaşdırırlar. Müasir ekspert artıq kreativ düşüncə ilə yanaşı bir çox sahədə informasiyalı olmalıdır. Başqa sözlə desək, Azərbaycanımızda da kadr siyasətində yumşaq biliklərin əhəmiyyəti günü-gündən artır. Bir sözlə, çox düşünməyin, əsl işləmək vaxtıdır, görüşərik.